hörmətli bəylər, bu gün bizim hamımız üçün kədərli bir gündür. Elmarın qətlə yetirilməsindən 5 il keçir. Əslində, başa düşənlər üçün elə həmin gündə aydın idi hər şey. Bu gün qiymət verildi ki, Elmarın qətli siyasi qətlidir. Söz azadlığı üçün, insan azadlığı üçün verdiyimiz bir içkidir. Elmar əqidəsi uğrunda şəhid olmuş qardaşımız. O zaman da bu qiymət verildi və zaman bizim haqlı olduğumuzu göstərdi. Elmarın qəsrinə sipariş verənlər hələ də Elmarın qanını batırmaqdadırlar. Hər şey deyirlər ki, həqiqət də çıxmaz. Hadisədən sonra hakimiyyət tərəfindən belə bir tezis gəldi. Dövlət başçısı İlham Əliyev dedi ki, baxmaq lazımdır, kimə lazımdır. 5 ildən sonra indi çox aydın görülür, kimə lazım imiş. Elmarın ölümündən sonra nələr oldu? Azad sözü susturmaq üçün bir-birinin ardınca bütün qələmi kəsərli insanları həbs elədilər. Azərbaycan həbs olunmuş jurnalistlərin sayına görə bütün Avropa Şurası atəş məkanında qara çempiyonluq. İndi bu gündə Azərbaycanın nüfuzlu qələm sahibləri Qənimət bəy, Eynulla bəy, iki mühüm qəzetə redaktoru həbsdədir. Gənc bloqerlər həbs olunur. Ondan artıq jurnalist həbsxanalardan keçib Aqil Xəlil kimi, Bahəddin bəy kimi nə qədər insanın başına daha əlavə müsibətlər gəlib, nə qədər insan həbsxanalardan keçib, bunların hamısı təsadüf idi, bunların hamısı kiməsə lazım olmuşdu, bunların hamısı bu rejimə lazım idi. Azad sözü susturmaq üçün, tənqidi sözü susturmaq üçün məqsəd yönlü bir iş başlandı və bu iş Elmarın qətli ilə başlandı. Xronologiyasına baxa bilərsiniz, Elmar bu yolda bizim toplumun verdiyi böyük bir qurbandı və ondan sonra bu silsilə siyasət davam edir və bu gün də bu siyasət davam edir. Bunun hamısı nədir? Azərbaycan dövləti, Azərbaycan hökuməti öz vətəndaşı ilə savaşır. Bu bir savaşdır. Azad sözü susturmaq üçün savaşdır. Çox təəssüf ki, bugünə qədər bizim elədiklərimiz kifayət olmuyor ki, cinayətkarlar haqqı, məsuliyyət daşısı, bu ölkədə haqq ədalət qələbə çalışı, hələlik bu mümkün olmuyor. Hələlik Elmarın da qanı basmış kimi görünür. Amma mən bir şeyə inanıram ki, o vaxta qədər ki, Azərbaycanda azad sözə arxa duranlar qalır, bu rejimin qeybəcər hakimiyyətinə boyun əyməyənlər qalır, azad sözü demək qüvvətində olanlar qalır, deməli hələ Elmarın qanı batır. O vaxta qədər bizim ümidimiz var və mən inanıram ki, Azərbaycanda biraz tez, biraz gec mütləq ədalət zəfər çalacaq, mütləq bu qatillər cəzalarını alacaqlar. Günlərdə hamımız Bənəlyarda baş verən dəhşətə görə də sarsıldı. Bunların hamısı siyasi qətillərdir və bu qətilləri törədən insanları qan tutacaq. Onlar mütləq bu cinayətlərin cəzalarını alacaqlar. Mən şəxsən buna şübhə eləmirəm və sizin hamınızı da şübhə eləməməyə çağırırım. Allah rəhmət eləsin, Allah Elmarın yaxınlarına, atasına, ailə üzvlərinə səbir versin, bütün millətimizə səbir versin, bütün millətimizin işçisidir. Allah rəhmət eləsin.